Yeganə və yeganə imam zamanımızın sahibidir ki, ona ikinci hökmə icazə verilmir. Və yadınızda qalsın. Səbəb də budur ki, buna görə imam zaman ağa qeybə çəkilib. Və səbəb də budur ya. Çünki aramızda o bir deyər ki, məsələn bəziləri nə deyir? Imam zamanın ölüm qorxusu vardı. Obru imamlar kimi öldürərdilər. Allah qorusun. Allah qoruya bilməz. Ha? Peyğəmbər salavatullahı 13 il, 13 il Məkkə müşriklərinin içərisində qorumadı. İmam zamanı da qorusun, içimizdə olsun da. Onda nə cavab verərik? Hə, deməli bu tam cavab deyil. Tam cavab elə odur ki, imamlar özü cavab verir buna imam. İmamdan soruşdular ki, niyə qeybət? Niyə 12-ci imam qeybə çəkiləcək? Dedi, ona görə ki, boynunda heç vaxti zalımın beyyəti olmasın. Çünki aramızda yaşasa, hələ ki ilahi ədaləti yerinə yetirmək, ümumbəşəri ədalətli hökmət qurmaq mümkün deyil. O da bizim kimi məcbur olacaq ki, bəzi şeylərə razılaşsın. Allah istəmədi ki, o 12-ci imam o ikinci hökmə getsin. Məsələn, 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 İmam Həsən Məviyə ilə sulh elib nəyə görə? Birinci hökmdə olar Məviyə ilə sulh eləmək. Birinci hökümdə olmaz. Amma ikinci hökümdə din təhlükədədir. Çünki İmam Həsən görür ki, sağımda, solumda olanlar mənim öz əskərlərim məni xəncərləyir. Öz əskərim məni xəncərləyir. Yəni zöhr namazında qalıb arxamda deyib ki, iqtida edirəm, hazır olan imamə qurbətən iləllah, zöhr namazını qutarıb, xənçəri götürüb vurub mənim ayağımı zəhərli xənçərlə. Mən bununla hara gedərəm? Bunla hara gedər? Var içərisində 5 nəfər, 10 nəfər, 15 nəfər var. Amma İmam görür ki, bucür davam eləsə Muaviya həmin 15 nəfəri də aradan siləcək. İmam peyğəmbər deyən kimi, peyğəmbər Xəndəy döyüşündə əlin qaldırdı. Dedi: "Allahumma inta la hazihil hisabalan tuubat filırs." Dedi: "Ey Allah, bax bu Xəndəy döyüşündə bu İslam ordusu ki, varı məndən gəliblər. Xəndəyin bu tərəfində qalmışıq." Ha? dedi ilahi əgər bu ordu hələk olsa yer üzündə sənə ibadət edən olmayacaq qutardı qutardı quran deyir ki bələqətil hulqul hanacir o xəndəy döyüşü belə təsvir eləyir quran əhsab döyüşü də deyirlər də o, o döyüşün iki adı var yazdınız qalsın xəndəy döyüşü əhsab döyüşü", döyüşü elə bir eyni döyüşdür quranda əhsab surəsi də elə ona görə əhsab adlandı Allah Quranda deyir ki, sizin canınız, ruhunuz bura çatmışdı. Hənacer babudur. Pəncərə. Boğaz. Və boğazın bu yuxarı hissəsi. Allah törsün canınız bura çatmışdı Xəndəy döyüşündə. Nə deməkdir canınız bura çatmışdı? Yəni ölürdüz. Yox, İslam ölürdü. İslam qutarırdı. Yox idi İslamda. Lən tuubat fil arz. Yer üzündə səre ibadət elən olmayacaq. İmam Həsən (əleyhissalam) gördü ki, mən Mavi ilə sülh eləməsən O zaman can çatıp artıq boğaza, İslam aradan gedir, silinir. Ona görə İmam Həsən əleyhissəlam sülhə gedir ki, zaman qazansın insan tərbiyəsi üçün. Fikir verin əzizlərim, fikir verin. İmam zaman ağa əgər qeybə çəkilməsəydi, o da məcburdu Muaviya kimilərlə sülh eləsi. Amma Allah bunu istəmədi. Dedi mənim sonuncu hüccə, hüccətim, hüccətim. Yer üzərində ilahi ümumbəşəri ədaləti Quranın boynunda gərək heç bir saziş olmamalıdır. O o zaman zuhur eləyəcək ki, qüdrət onun əlində olacaq. Qüdrət onun əlində olacaq. Fikir verib sözlərin. Bu bir dəna İmam zamana məxsusdur. İmam zamana məxsusdur. Və bir də ki, xanım Fatimə Zəhrayə məxsus. Xanım Zəhra, salamulləyha. 18 il yaşadı. Bu 18 ildə, məsələn, bəzədirlər ki, Həzrəti Əli bəzi şərtlərə razılaşdı, xanım Zəhra razılaşmadı. Bilirsən niyə? Çünki Əli qılınca əlatsa din aradan gedəcək. Zəhra sussa, sussa din aradan gedəcək.